Xalq qəhrəmanı Qaçaq Nəbi 1854-cü ildə doğulub. 1875-ci ildən Zəngəzur qəzasında Çar hökumətinə qarşı 20 il ərzində mübarizə aparıb. Şərəfinə dastanlar yaradılıb, mahnılar qoşulub. Tənqidçi, ədəbiyyatşünas, tərcüməçi, pedaqoq, nasir, əməkdar elm xadimi, akademik Məmməd Arif 1904-cü ildə Bakıda doğulub. Rus-Tatar məktəbini bitirib. Azərbaycan Dövlət Universitetinin Şərq Fakültəsini bitirib. Təhsilini Moskva Sovet Şərq Xalqları Elmi Tədqiqat İnstitutunun aspiranturasına davam etdirib. Müxtəlif məsul vəzifələrdə çalışıb. Azərbaycan televiziyasında Məmməd Arif Dadaşzadənin həyat və yaradıcılığına əsr olunmuş Zirvələrdən gələn səs filmi çəkilib. Şair, dramaturq, tərcüməçi, ictimai xadim Süleyman Rüstəm 1906-cı ildə doğulub. Ələmdən Nəşiyə adlı iki şeir kitabı 1927-ci ildə çap olunub. Yaradıcılığında Cənubi Azərbaycan mövzusu xüsusi yer tutur. Sonrakı illərdə siyasi və məhəbbət lirikasının gözəl nümunələrini yaradıb. Durna komediyasının və Qaçaq Nəbi mənzum piyesinin müəllifidir. Bəstəkar, dirijor və pedaqoq, xalq artisti Səid Rüstəmov Azərbaycan Dövlət Filarmoniyasının nəzdindəki mahnı və rəqs ansamblının rəhbəri olub. Üzeyir Acıbəyovdan, Tarzan Mirzə Mansur Mansurovdan dərs alıb. Azərbaycan Dövlət Pedaqoji İnstitutunu bitirib. Musiqi məktəbi şagirdləri üçün Skripka Əlifbası adlı dərs kitabı çap edib. Səid Rüstəmov bir çox iri həcmli vokal instrumental və instrumental əsərlər yaradıb. Bir sıra dram tamaşalarına musiqi bəstələyib. Qırğız və rus dillərində yazmış böyük qırğız yazıcısı Çingiz Aytmatovun xatirə günüdür. İlk çap olunan povesti Cəmilə dünyanın ən gözəl eşq hekayəsi adlandırılıb. Qırmızı yaylıqlı qovağım mənim, köşək gözü, ana tarla, ilk müəllim əsərləri müəllifin böyük nəslinin proloqu idi. Çingiz Aytmatovun qəhrəmanları mənəvi cəhətdən güclü, mərhəmətli və aktiv insanlardı. Psixoloji portret ustası adlandırılan yazıcının Ağ Gəmi, Dəniz kənarı ilə qaçan Alabaş, Gün var əsrə bərabər romanlarında dövrün kəskin fəlsəfi, etik və sosial problemlərinə toxunulub. Televiziya aparıcısı, prodüser Nərgiz Cəlova Gəncə şəhərinə doğulub. Azərbaycan Dövlət Neft Akademiyasını bitirib. 1983-cü ildə Azərbaycan Dövlət Televiziyasında çalışmağa başlayıb. 15 ilə qədər AzTV, daha sonra ABA, Space və Lider kanallarında çalışıb. Xalq artisti Gülyanax Məmmədovanın doğum günüdür. Şəkidə dünyaya göz açmış sənətkar Asəf Zeynalı adına musiqi məktəbində, Mədəniyyət və İncisənət Universitetində təhsil alıb. Rəşid Behbudov adına Azərbaycan Dövlət Mahnı Teatrının vokalistidir. Malmö, Stokholm, İstanbul, Ankara və digər şəhərlərdə konsert verib, müxtəlif sərgilərdə çıxış edib. Məşhur fransız fizik və riyaziyyatçı André Marie, amper elektrodinamikasının elmi əsasını yaradanlardan biridir. O, fizika elminə elektrik cəryanı anlayışını, molekulyar cəryanlar fəziyyəsini, magnit əqrəbin əyilmə istiqamətini təyin etmək üçün qaydanı gətirib. Cərəyan keçən iki naqilin bir-biri ilə qarşılıqlı mexaniki təsirini kəşf edib, bu qarşılıqlı təsirin qanununu, amper qanunu və magnetizm nəzəriyyəsini yaradıb. Amper öz fikirlərini yalnız təcrübə yolu ilə alınmış elektrodinamik hadisələr nəzəriyyəsi əsərində verib. İspaniyalı rəssam Antonio Gaudi 1852-ci ildə dünyaya gəlib. Yaradıcılığının ilk illərində Barcelona'da küçə lampalarını dizayn edib, sonralar əlcəklər üçün Emal xanının vitrini düzəldərkən, ustası Eusebio Güell ilə tanış olub və bəzi əsərlərini onun adına hazırlayıb. Modernizmin dahisi sayılır. Layihələrinin unikalığına görə müasirlərlə fərqlənib.